Qanunla biz xidmətinizdədir. Mülki məsələlər. Əgər bina tikilərkən qaydalara riayət olunmuyubsa, o binanın istismara qəbulu mümkün deyil. Bank kreditləri ilə bağlı suallarınızı verin. Yəqin ki, orada süründürücü məsuliyyət olmayacaq. Çünki prezidentin sərəncamı hüquqları qorumaq üçün qanunu bilmək şərtdir. Mənzilin verilməsi ilə bağlı vətəndaşın əlində bir sənəd yoxdursa, bu çox böyük bir problemdir. Bugün saat 15-də Qanunla bizdə.